Bugün birinci yerli istehsalat və istehsal texnologiyaları sərgisində təmsil olunan şirkət nümayəndələri ilə görüş keçirilib. Tədbirdə İqtisadiyyat Nazirinin müavini Rövnəq Abdullayev, Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov və digər dövlət rəsmiləri iştirak edib. Görüşdə ölkəmizdə sahibkarlığın inkişaf istiqamətində görülən işlər, dəstək mexanizmləri və güzəştlər, yerli istehsalın stimullaşdırılması Made in Azərbaycan brendinin təşviqindən bəhs olunub. Sonra tədbir iştirakçıları birinci yerli istehsalat və istehsal texnologiyaları sərgisi ilə tanış olub.